Hər altı bazar gələndə də Ruqış nə deyirdi ki, Ruqış, yeri ata səni gəzməyə aparacaq. Amma Ruqış artıq yeriməyə başlandı, o yox idi. Şəhid kapitan Cəmiyev Aşur Kəşfiyyat bölümünün komandiri kimi Mürov, Füzuli, Cəbrayıl, Zəngilan istiqamətində gedən döyüşlərdə iştirak edib. Cəbrayıldə yaralansa da hospitalda qalmır və döyüşlərə davam edir. 5 dəqiqəli elə evə gəldi. Ruqşunu çox-çox öpdü, qucaqladı, bağına bastı. Sonra əlib əlindən tutdum. Dedim ki, Aşur, nə olar bizi yetim qoymadı. O da dedi ki, çalışacağım, yetim qalmayaz. Ayın 18-i bazar günü idi. Axşam danışdı mənlə, səsi batmışdı. İnansız, onlar hər döyüşdə o yaxın döyüş yoldaşlarını itirirdilər. Elə danışdıq, dedi, mənə iş zəng çatmayacaq, narahat olma. Elə zəng çatmalıdır. Mən dedim, hər dəfə 4 gün çatmır, 5-ci gün artıq çatır da, zəng eləyəcək. 2 gün keçmişdi, 19-u 20-si keçmişdi. Deyirdim ki, 21-i 22-sə keçsin, ondan sonra 23-ü çatacaq Aşura zəng. Amma 21-i gəlib dedilər ki, Aşur şəhid. Hətta en az o kəşfiyyat saat var onun. O 21-i şəhid olduğu gün 10 saati dayanmışdı. Atanlar buradadır. Hey Aşur, hey Aşur. Aşur, filazadə qumbar atanlar var. Yaxşı, yaxşı. Yaxşı, yaxşı. Allah özünə kömək olsun. Allah özünə kömək ol yarabbim, özünə kömək ol. Kiməsə dəydi? Salamat gəlir, salamat gəlir. Nəbət gəlir, hərəkət olun, evə gəlin. Düşdü. Ailədə necə deyim? O mənə həm ata olub, həm qardaş olub, həm dost olub. Yəni mən insan biri var ki, bir tək həyatı yoldaşı itirəsən, bir də var ki, həm atavı, həm qardaşı, həm dostu itirəsən, ən çox da təsir edir. İnsan bilmir hansını ağlayasan. Bizim tanışdığımızdan yazıb, məndən yazıb, o xatirələrdən yazıb, hətta şeir də yazıb. Amma inansın, əvvəl o şeir 2009-da yazılıb. Elə bir ki, mənim üçün bugün üçün yazılmış. Deyir, ey gülüm, həyatın dadı yox sənsiz, dadı yox sevdanın adı yox sənsiz. Baharı sevirəm, özlərəm, amma güllərin qoxusu gəlmir sənsiz. Uşaqları gecə bir də görsəm, balaca oğlum durur ki, ana, ata gəldi deyəsən. Deyirəm, yox, ey ana qurban, sən onu yuxuda görmürsən, yat. Onun arzusuydu, ən böyük arzusuydu ki, ev olsun. Hər dəfə deyirdi ki, bir dəfə də deyirik ki, biz məzuniyyətə çıxanda öz qapımızı açardıq da, nə olardı? Nasıl, elə bir ki, o ölümünü qabaqçadan bilirdi. Hətta Nüsrət Kəsəməlinin şeir kitabını oxuyanda, harada ki, ölümdən yazır, o ölümdən yazan yerləri hamısını qatdalayıb. Bəlkə də onu bir dəqiqə belə, bir saat belə o məzardan qaldırsaz, desəz ki, bəs insan ailən kirayələrdə qalır. Üçü anın o haqqını xalələməzdi. Heç kim xalələməzdi. Heç biri öyrütbələrdən gəlb qapını asmır. Ki, sən yoldaşın can qoyub. Bu, inans, biz qoşulub qaçmış, amma mən hətta onun vəsiyyətimi belə ona görə yarımçıq qoymuşdum. 2 il oxudum ki, elə bir qoşulub qaçdım ona. Göstərib, akademiyada oxuyuq, artıq hesablamışı gəlin paltarı nə qədər eləyək. Hamısını yazıb bura, bilet pulu, ikimiz Naxçıvana çıxaq bilet pulu nə qədər eləyir. Hamısına qədər yazıb bura. Əmə oğlu, boş şeydir, vətən sağ olsun, nə olacaqsa olacaq. Ondan önə heç nə yoxdur, ən gözəl ölümdür şəhidlik, ən gözəl, ondan önə bir şey yoxdur. Mənim qardaş, narahat olma, hər şey yaxşıdır. Bir də ki, öldürməyə gedirik, ölməyə yox ki.